Salam, hörmətli seçicilər. Xoş gördük sizləri. Bildiyiniz kimi, 9 fevral 2020-ci il tarixində Azərbaycan Respublikasının Milli Məclisinə deputat seçkiləri baş tutacaq. Bu seçkilər növbədən kənar seçkilərdir. Çünki əvvəlki Milli Məclis vaxtından əvvəl buraxıldı və buraxılmaqda da məqsəd yeni Milli Məclisin daha gənc kadrlardan və iş bacarıqlı insanlardan təşkil olunması kimi göstərilmişdi. Hörmətli seçici, dövlətin bu çətin missiyasında yaxından iştirak etmək hər bir kəsin vəzifə borcudur. Buna görə də namizədlər içərisindən gənc, savad, elm, iş bacarıqlı kimi kriteriyaları ən balanslaşdırılmış şəkildə seçimimizi etməyə sizi səsləyirəm və bu barədə də şəxsimi sizə namizəd kimi təqdim etməkdən qürur duyuram. Artıq bəzi videolardan bildiyiniz kimi, həm ali təhsilim var, özüm də gəncəm, 38 yaşım var, müxtəlif dillər bilirəm, indiyənə qədər müxtəlif beynəlxalq konferanslarda ölkəmizi təmsil etmişəm və bütün bunların yanında da həm özümün, həm yaxın ətrafımın müxtəlif situasiyalarda hüquq və mənafiələrini müdafiə edib müəyyən nailiyyətlər əldə etmişəm. Bütün bu bilik və bacarıqlarımı isə indi sizin xidmətinizdə istifadə etmək üçün namizədliyimi irəli sürmüşəm. Və əgər siz məni öz millət vəkiliniz kimi görmək istəsəniz və səsinizi mənə versəniz, mən əldə etdiyim bütün bilik və bacarıqlarımdan istifadə edərək sizin hüquq və mənafiələrinizi nəinki ölkə daxilində, həmçinin ölkə xaricində də qorumağa hazıram. Hörmətli seçicilər, sizi 9 fevral günündə seçkilərdə aktiv və fəal iştirak etməyə səsləyirəm. Belə ki, öz fəal iştirakınızla, düzgün namizədə səs verməklə, özünüzlə dövlət arasında rabitəni yenidən bərpa edin. Hörmətli seçici, öz vəkilini seç, seçki tələb edə biləsən.